Salam dostlar. Dünya yarandığı gündən qaydaları pozanlara görə isə cəzalar müəyyən olunmuşdur. Müasir dövrümüzdə belə edam cəzasından istifadə edən ölkələr hələ də var. Bunlara Amerika Birləşmiş Ştatları, İran, Səudiyyə Ərəbistanı, İraq və Pakistanı misal çəkmək olar. Müasir dövrdə adını çəkdiyim ölkələrdə edam cəzası verilmiş məhkumlar zəhərli iynə və ya asmaq üsulu ilə edam edilir. Bəs orta əsrlərdə necə? Hazırladığım videoda orta əsrlərdə ən geniş yayılmış 10 edam üsulu barədə məlumat verəcəm. 10. Qazanda qaynatma. Məhkumu əlləri və ayaqları bağlı ocağın üstündə olan qazanın içinə qoyurdular. Qazanın içinə isə bəzən su, bəzən də yağ tökürdülər. Məhkum isə dəhşətli ağrılarla ölürdü. 9. Siçanlarla işgəncə. Səbətin və yaxud da dəmir qabın içində olan siçanlar əks tərəfə məhkumun dərisini nüfuz edəcək şəkildə cinayətkarın bədəninə qoyulurdu. Çıxış yol axtaran siçanlar cinayətkarın dərisini deşərək daxili orqanlarını yeyirdi və cinayətkar dəhşətli ağrılar içində ölürdü. 8. Vanna işgəncəsi. Tarix boyunca vannaya oturtmaq olaraq bilinən bu işgəncədə isə günahkar insan öncədən tam doyana qədər qidalandırılırdı. Sonra isə bütün bədəndən bal və süd ilə qarışdırılmış məhlul çəkilirdi. Günahkar sadəcə baş hissəsi və əlləri bayırda olacaq şəkildə taxta vannanın içinə oturdulurdu. Bir müddət sonra isə günahkar nəfsini vannaya ifras edirdi. Bunun sayəsində ətrafda nə qədər həşəratlar var idisə, qurbanın bədəninə gəlirdi. Bir neçə gün keçdikdən sonra insan canlı-canlı çürüməyə və həşəratlar tərəfindən yeyilməyə başlayır. 7. Siciliya öküzü. Qurban misdən hazırlanmış öküz heykəlinin içinə salınır və onun altında ocaq qalanırdı. Qurban isə yanıq və boğulmalardan ölürdü. Onun çıxardığı qışqırtılar öküz səsini xatırladırdı. Mis öküz aləti Yunanistanlı həkim Perilla tərəfindən kəşf olunub. Öz sənət əsərini məşhur Siciliya tiranına hədiyyə edib. İşgəncə zamanı insanı xüsusi hazırlanmış qabdan mis öküzün içinə qoyaraq öküzün qarnının altında ocaq yandırırdılar. İnsan bişərək azlar içində ölürdü. Hətta belə edam olunanlar bəzək və talisman kimi istifadə edilirdi. 6. Mişarlı işgəncə. Avropada ən çox istifadə edilən işgəncə üsullarından biri olan mişar işgəncəsi demək olar ki, hər evdə tapılan alətlə edildiyi üçün olduqca geniş yayılmışdı. Bu işgəncə metodunda cinayətkar başaşağı dayanır, əlləri bağlanır, ayaqları isə dirəyə bağlanırdı. Qan axını başaşağı təmin edildiyi üçün qurban ayaqları arasından kəsilməyə başlanılırdı. Günahkar başaşağı olduğu üçün uzun müddət şuuru açıq olub ağrıları daha çox hiss edirdi. Cəzalandırılanlar isə əsasən zina edənlər, cadugarlıq edənlər, üsyan edənlər, itayətsizlik edənlər olurdu. 5. Yahudi piramidası. Bu alət piramida formasındadır. Onun iti yerinə lüt insanı oturdurdular. Tədricən alət insanın bədəninə nüfuz edərək oynaq və arxa hissəsini dağıdırdı. Bu işgəncədən sonra bir neçə adamın sağ qaldığı bilinir. Tarixdə bilinən payaya oturmaq üsulunun bir növüdür. Təqsirkarın əlləri bağlanaraq bel hissəsindən kəmərlə bağlayıb havaya qaldırırdılar. Sonra isə piramida şəklindəki aləti oturdurdular. Kişilərdə anal, qadınlarda isə vagina bölgəsinə nüfuz edən piramida nüfuz etdiyi yeri ağırlıq artdıqca kəsir və dağıdırdı. Piramida ən çox acı işgəncə üsullarından biri idi. Sonda qurban infeksiya tutaraq dəhşətli ağrılarla ölürdü. 4. Kafir çəngəli. İki tərəfdə çəngələ bənzəyən məhkumun boynuna bağlana bilməsi üçün də ortasında kəmər olan bir alətdir. Bu alət məhkumun boğazdan bağlandıqda başını daimi arxaya doğru tutması lazım gəlir. Əks təqdirdə çənəsi ya da körpü sümüyü deşilə bilər. İspan kəşfiyyatı zamanı istifadə olunub. Mexanizm iki tərəfli çəngəli xatırladır. Boğaza dirənən çəngəl işgəncə zamanı başqa heç bir orqanı zədələmir. Çəngəlin üzərinə mən inkar edirəm sözləri həkk olunardı. Alət balaca tərpənişdə belə dözülməz ağrı verirdi. Bunun nəticəsində insanın boğazında yara əmələ gəldiyi üçün müəyyən müddətdən sonra infeksiya düşür və ölürdü. 3. İşgəncə üsulu. Üzərində yüzlərlə dəmir mismarlar olan bu stulda oturan məhkumun bədənində eyni anda yaralar açılır. Məhkum ilə stuldaca qan axmadan ölürdü. Orta əsrlərdə işgəncə aləti olaraq istifadə edilən bu oturacağın üzərində təxmini 500 ilə 1500 arası mismar olurdu. Oturacaqda olan polad mismarlar məhkumun ətini deşib daha da dərin nüfuz etməsi üçün çəkizlə daha da irəli vurulurdu. Hətta bəzən işgəncə alətinin ağrını artırmaq üçün yanar köz qoyulan yerlərdə olurdu. İşgəncə ediləcək məhkum oturacaq bərk bağlanır və bədəninə nüfuz edən mismarlara görə hərəkət edə bilməzdi. Bu işgəncə üsulu Almaniya, İtaliya, İspaniya, Fransa və digər Orta Avropa ölkələri tərəfindən 19-cu əsrin sonlarına qədər istifadə edildi. 2.
Tabut işgəncəsi, başqa adla Bakirə tabutu. Dünyanın ən məşhur işgəncə üsullarından birinin adını daşıyan Dəmir qız orta əsrlərdə istifadə edilən tikanlı tabutdur. Bu cəza üsulu əsasən zorlama cinayəti törədənlərə tətbiq edilirdi. Cinayətkarı tabutun içinə yerləşdirib tabutu bağlayırdılar. Cinayətkar zamanla qan itirmə və infeksiyadan ölürdü. 1. İspan uzunqulağı. Üçbucaq formasında olan taxta parçası ayaqlar vasitəsilə yerə bərkidilirdi. Bəzi uzunqulaqlarda isə iki tərəfdə vertikal bərkidilmiş mismarlar olurdu. Günahkarları isə çılpaq formada onun iti uclu hissəsini oturdurdular. Əzabın daha da dözülməz olması üçün insanın ayaqlarına ağır daşlar bağlanırdı. Bu işgəncə əsasən xəyanət edən qadınlar üçün nəzərdə tutulmuşdu. Bəs siz bu edam cəzaları barədə nə düşünürsünüz? Şərhlərdə fikirlərinizi gözləyirəm. Yeni videolarda görüşənədək.